Biz azadıq. Biz müstəqilik. Biz sərbəstik. Biz heç kəsdən asılı deyilik. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar, illərlə əziyyət çəkmək olar. Bizim üçün tarixi amil var, azərbaycançılıq. Öz həyatımdan, öz canımdan artıq Azərbaycanın müstəqilliyini qorumaq, onu saxlamaq, onu əbədi etməkdir. Mən həmişə fəxr etmişəm, bu gün də fəxr edirəm ki, mən azərbaycanlıyam.